Qulaqasın ey cəmaət, yazıram bir rəvayət. Mənim öz həyatımdan, olan əhvalatımdan. Taksi şoförü idim, məzlumun biriydim. Dəymə dağlı ünvanım, var o kəhtdə alsanım. Sadə ömür sürürdüm, pis günləri görürdüm. Oturmuşdum maşında, zəngi gəldi telefonun. Çatdı pis günün sonu. Alo dedim, kimdi ki? Dedim mənəm Zülfüqar, sevindim bir ixtiyar. Dedi yaradaq lahiyə, sevindirək məzlumu. Olsun bunun məlumu, 2018-i qeyd eləmək gərəkdir. 16 oktyabr, kənddə sevindi hamı, sevindirdi xəyyamı. Onun o gül balasını, gözünün ağını qarasını etdirdi hədiyə, artdı bizdə səviyyə. Qonşu niyamətinə, əlac elədik dərdinə. Xəstə idi yataqda, gözlərdən uzaqda. Tapılmırdı dərmanı, biz olmuşuq loğmanı. Tanrı yolun getmişik, yaxşılıqlar etmişik. Bu Tanrı qismətidir, gün üzünə həsrətidir. Məndən istədi kömək, dedim eyliyim gərək. Dedi kördü gözlərim, tutulubdu dizlərim. Bunu çəkib elan etdim, canımı da qurban etdim. Ömür çatmasın sona, köməklik etdim ona. Olmadı qəlbi yarə, etdik dərdinə çarə. Candan əziz canlarım, masallı oğlanları. Dərdinə etdi dəva, Tanrı da verdi şəfa. Gözümün ağı qarası, iki masallı balası. Xoş olsun hər illəri, qeyd edək ramilləri. Amin bala var olsun, Tanrı ona yar olsun. Lənkəranlı qardaşım, yetmə yandırıb canı. Alıb tutar yaskanı, eşitmişik sorağını. Allah edər dayağını, qeyd edim həmin anı. Gördüm yoxdur ünvanı, töküb qapda bünövrə. Barısını çəkdirmişik, evini də tikdirmişik. Qardaşlarım hər işdə, göstəribdi sərişdə. Onlar ürəkdir ürək, mənə eləyirlər kömək. Qara yazılıb qisməti, ondan edək söhbəti. Bir rəsmiyə xalam var, Allah olar ona yar. Nə qoxum var, nə yadı, 8 nəfər övladı. Ona da etdiyim dadı, gördü çəkir əziyyəti. Ağır idi vəziyyəti, sağ olsun bu millətin. Əkbər tək oğlanları, yandıraraq canları. Ona da kömək etdilər, arzu kama yetdilər. Ev hədiyə etdilər, istədik ki əl yağa. Gərək dursun ayağa, 3 balası baş tacı. Tapılmırdı əlacı, o yazıq boyu bəstə. Düşmüşdü canı xəstə, deyim işləyir harda. Fəhlə idi bazarda, xeyirxahın heyəti. Göstərərək qeyrəti, danışıb dindirdilər. Onu da sevindirdilər. Onun kasıb çomasını, böyütmüşük yuvasını. Kömək olub hər eldən, ev tikmişik təməldən. Qeyrətidir baş tacı, yoldaşı günlar bacı. Xeyli dua etdilər, bu haq yolun getdilər. Sığınıb uca dəryaha, dua etdi Allaha. Süfrə açıb hər zaman, sığınıb haq ayağına. Qulluq edib qonağına, sizdən xeyli razıyıq. Düşünmənə razıyıq, tər-tər ana ünvanım. O yurda qurban canım, çoxunu isindirmişik. Yetimi sevindirmişik, bəd nəzərdən uzaq olub. Günel balıya dayaq olub, Zaur Gəncə Kərəm əmi. İstədi evi ola, qoymadı evsiz qala. Görüb qəhvlə yarasını, eylədilər çarasını. Çoxları imdad etdi, onun ürəyini şad etdi. Göstərərək əməlini, qoydular ev təməlini. Günel dedi ilahi, ol onların pənahi. Uzaq olsun bəlalar, xeyli etdi dualar. Yeni il bayramıydı, yaxşılıqlar edirdik. Kasıb evinə gedirdik, Şəhanə adlı insan çıxdı qarşıma bir an. Məndən umdu əl ətək, mən də eylədim kömək. Vəziyyətin danışdı, yandı ürək alışdı. Dedi ki evim yoxdur yox, onu mənə görməyin çox. Köməkli eləyim mənə, evim olsun bir dənə. Sağaldaraq yarasını, qoyduq evin əsasını. Daş simentin ala ala, qoymadıq evsiz qala.
Oldu baktı dadaş var, onunla edim iftihar. Yalan nedir gerçeğin, gösterip öz dəstəyin. Deyim sözümün əsasın, alıb Allah duasın. Allah eyle çarəni, sevindirin narəni. Ağrıları candadır, yoldaşı zindandadır. Tanrı çəkir əziyyəti, nolar bitir həsrəti. Yoldaşı azad olsun, onun ürəyi şad olsun. Dedi ki Allah'a hatir, sevindirin balamı. Pis günün ömrü soğusun, yazıqam komam olsun. Balamla damın atda, xoş yaşaya həyatda. Dondu kamera əlimdə, ilahi dəhşətdir bu. Çox acı qismətdir bu. Bunu götürüb ekrana, yaydım Azərbaycana. Masallıdan bir oğlan, suyunu çəkdi həmin an. Sonra böyük aləmiz, eşitib onun ahını, yetirdik pənahını. Kömək eləyən çox oldu, dərdi qəmi yox oldu. Kimsə sizin şahı var, baş üstə Allahı var. Gördü Qubalı qardaşım, yazıb tökdü göz yaşı. Mənə bu cür söylədi, ona bir ev tikək dedi. Göstərib öz ürəyini, elədi ona köməyini. Xoş günlədir gördülər, indi də xoşbəxtdilər. Yaşayırdı biganə, ev eşiksiz viranə. Bizdən kömək istədi, bayram ilə nüranə. Qəlbini sındırmadı, ürəyini yandırmadı. Dedim ki qorxmayın siz, axı yalnızdayıq biz. Köməyə çağırdınız bizi, sevindirək biz sizi. Əl tutmaq əldən qalıb, köhnə təməldən qalıb. Deyimmi hara hardan, Xaçmaz adlı diyardan. Xeyrəməlli bir insan, Ceyhun adlı bir oğlan. Gördü yoxdu pul para, kömək elədi onlara. Xəbər çatdı hər kəsə, hamı verdi səs səsə. Yaxınım qardaşlarım, ürəyim sirdaşlarım. Şeytan sözü duymadı, biri məni tək qoymadı. Xeyir dua ala ala, qoymadıq evsiz qala. Bayram ilə nuranə, bir dualar etdilər, arzu kama yetdilər. Unutmayaq onları, səbəbkar olanları. Bir xeyriyə işində, bu işin vərdişində. Qeyd eləyək Fərhadı, həmişə çəkilsin adı. O aliyə yardı o, bu işə səbəbkardı o. Onlarla tanış oldum, o gün gözləri doldum. Nizami ilə familə, dərdini gətirib dilə. Elə fəryad etdilər, ürəyimi incitdilər. Dedi yaşamaq yalandı, evim eşiyim virandı. Bürüdü məni qəm kədər, ömrümü verdim hədər. Onların oldum yarı, sevindirdim onları. Ordu baxdı dadaşlar, birləşərək aləmiz. Ev tikdik tərtəmiz, sizə verirəm halallıq, sizə verirəm halallıq. Vətənə aşiqimiz var, bizim layiqimiz var. Unutmarıq adını, qazi natiqimiz var. Ondan edək söhbəti, yenilməzdi qeyrəti. Vətənə çəkir əziyyəti, qoruyub bu milləti. Qəm yükün daşıyırdı, yarəsin qaşıyırdı. Evi eşiyi yox idi, bir təhər yaşayırdı. Biraz gözü nəm oldu, həyat cəhənnəm oldu. Mənə həyatın danışdı, dərdinə mərhəm oldum. Baxaraq fəryadına, çatıb kömək dadına. Evi eşiyi yox idi, evdə tihdi yadına. Evdə tihdi yadına. Ömrün astanasında, qaziyə əskər oldu. Dayandıq arxasında, dayandıq arxasında. Dostum idi Şəhriyar, çəkməsin qəm intizar. Onun dalınca getdim, həmişə dadına yetdim. Fəhləli eləyirdi, dərdim mənə deyirdi. Dinlədikcə halını, yaşlanırdı gözlərim. Tutulurdu dizlərim, ona da əl uzatmışıq. Ev eşiyin yaratmışıq. İndi küsüdür məndən, ruh ayrılıb bədəndən. İvo balası sağ olsun, həmişə üzü ağ olsun. Həmişə üzü ağ olsun. Həyat qərb həyatdır, küsüb həyatla barışıram. Olanları danışıram, sanmayın ki yalandır. Həqiqidir olandır, toyda oturmuş idim. Zəngi gəldi telefona, dərhal yıldım ona. Dedim buyur kim idi, dedi adım Əfayət. Çarəsiz qalan insan, talehi solan insan.
Mənim sizlə işim var, bir dənə xahişim var. 5 nəfər var övladım, yoxdur çarə imdadım. Ev eşiksiz qalmışam, zavankən qocalmışam. Uzun sözün qisası, budur sözümün əsası. Bu işə ürək göstərin, mənə də kömək göstərin. Dedim mən də baş üstə, daşı qoyaq daş üstə. Gərək gəlməsin gözə, ona da ev aldıq təzə. Etdim arzumu hətta, xoşbəxt olum həyatda. Bu ürək sirdaşınla, şəhidin qardaşınla etməliyəm söhbəti, çox pis idi vəziyyəti. Çox güləriz mehriban, qalmış idi nagüman. Ramilimiz var olsun, Allah ona yar olsun. Dərd kədərdən uzaq olub, səbuhiyə dayaq olub. Heyyət birləşdilər, bir şey fikirləşdilər. Bir otağı var idi, dünya ona dar idi. Tikdi ona 3 otaq, aləmə düşdü sonra. Nə danışırdı dinirdi, səbuhi sevinirdi. Bu işi çatdırıb sona, evini də verdik ona. Nə günü qəm kədərdilər, indi bəxtə verdilər. Sadəcə dolanırlar, pul pala qazanırlar. Şuşa şəhidin yad edək, ailəsini şad edək. Deyək bugün dünəndə, canım qoyub vətəndə. Allah rəhmət eyləsin, hamı diqqət eyləsin. Əsli beylə qanlıdır, kəndi qəhrəmanlıdır. Nə yurdu qalmış idi, evləri yanmış idi. Bizə elədi işarə, zülfüqar etdi çarə. Onun halla yana yana, getdi həmin ünvana. Edib bu işə cəsarət, məzarın edib ziyarət. Ailəsində yad etdik, ruhunu da şad etdik. Qoyub təməl əsasın, tikmiş ev binasın. Şəhid Toğrul atası, şəhid Toğrul anası. Gözümün ağı qarası, dedi ey pərverdiyar, ol bunlara özün yar. Var Elşənin heyyəti, sevindirir milləti, sevindirir milləti. Yiğitlərin oylağı, Ağzəbədi torpağı, sənin el ünvanındır, dərdinə dərmanındır. Saralmışsan, solmusan, özün yetim olmusan. Budur sözün düzgünü, çox görmüşəm pis günü. Edib haqqa məhəbbət, eyləyirsən ibadət. Həmişə halına yanan var, şükür elə ki anam var. Allah ona dəyməsin, qəddini də əyməsin. Ürəklərin həndəmi, var bir Əmirxan əmi. Görün Nihadın işin, belə elədir xahişin. Dərdi kədəri çoxdur, evi eşiyi yoxdur. Dedi ki Elşən ailəsi, yazığa etsin kömək. Bu işə göstərək ürək. O an sözümü bitirdim, onu arzuya yetirdim. Ev tikərək səviyyə, aldıq evinə hədiyə. Dedi üzünüz ağ olsun, qoy canınız sağ olsun. Xeyli dualar etdi, arzu kamına yetdi, arzu kamına yetdi. Çəkir çoxsu qəm icran, çoxdur çarəsiz insan. Bir mənə öz halını, o qəmli əhvalını. Bilən bilir kimdir o, adı kimi sakitdir o. Dərdim mənə danışdı, ürək yandı alışdı. Ailə qurublar cavan, həyat edib imtihan. Ürək yarası var idi, balaca kaması var idi. Yayın lab istisində, mayın düz ilmisində. Doğru addımı atdıq, ona da bir ev yaratdıq. Biri mənə öz qəlbini, danışdı öz dərdini. Ağır dərddir dözülməz, yaşamayan onu bilməz. Bu nə dərddir ilahi, ol onların pənahi. 2 oğul evladı var, edir onlarla iftixar. Namə adlı bir insan, əzab çəkir hər zaman. Körpəsinin beşiyin, gördüm evin eşiyin. Allah bu dərd ağırdı, yağış başına yağırdı. Elşənin komandası, biz bu qərara gəldik. Doğru yola yönəldik, tikdi evini hasarını, verdi özünə hasarını. Dözülməzdi duyğular, bizə elədi arzular. Allah sizi var etsin, özünü sizə yar etsin, özünü sizə yar etsin. Söz düşüb hara hardan, sizə danışım onlardan. Ayda Maliya anam var, hər ikisinə salam var. Ağır idi halları, ev idi xəyalları. Yanıb 2 qadına, satıb kömək dadına. Tikib evin bitirdik, arzularına yetirdik.
qalıb divan istəyi, o da olacaq gerçəyi. Necə danışım yalandan, istə Pekin Kənandan. Yetim başına tazdır, o kişi dərdə əlacdır. Görək pis günü solsun, Tanrı köməyi olsun. Hər aynə bəndimizdən, əylicə kəndimizdən. Qaynayıram, qarışıram, sizə bu haqda danışıram. O kətdə Zeynəb ana dedi hallı yana yana. Bilir bunu el obam, yoxdur ki yurdum yuvam. Sevinç olub qəlbə dol, Elşən özün şahid ol. Cavankən qocalmışam, ev eşiksiz qalmışam. Görüb ondaki baxışı, dedim ki ana yaxşı. Baxdım qəmə hicrana, aldım onu da ekrana. Qurduq evin formasın, yaratdıq öz simasın. Nə danışırdı dinirdi, evi görüb sevinirdi. Dedi ki ayır şambala, olun həmişə şambala. Allah sizi yoxlasın, pənahında saxlasın. Allah sizi yoxlasın, pənahında saxlasın. Arif əfəndimiz var, dünya başına olub dar. Dərd ürəyin alıbdı, yazıq evsiz qalıbdı. Göstərərək xeyr əməl, qapsına tökdük təməl. Zeynəb anamdan sonra gelirik ev tikək ona. Tanrı dadımıza çatsın, o imkanı yaratsın. Gəlin verək səs səsə, kömək eləyək hər kəsə. Ürəkdə niyyət olsun, gün bizə qismət olsun. Görək Arif əfəndi yaşayır öz evində, gözəlliklər içində. Elşən yazdı, yaratdı, rəvayət sona çatdı, rəvayət sona çatdı.